Kaçmaz pomidorunun yetişməyinə çox az vaxt qalıb. Bax bura pomidor sahəsidir. Maşallah görürsüz. Bol da məhsul var tağlarda. Yaxın vaxtlarda artıq 5-10 günə kaçmaz pomidoru yetişəcək. Bazara çıxacaq. İndi ilk növbədə zədəllər, qurd yeyənlər qızarır, saralır. Sonra isə əsil yaxşıları yetişməyə başlayacaq. Bax. Pomidor sahəsi. Burada cəmi 3-4 cərgədir. Dedə baba üsulündə əkilən bir pomidor sahəsidir. Sort da titandır, səhv eləmirəmsə. Xaçmazda ən çox əvvəllər sovet türündə əkilirdi. Krasnodar, nə bilim, xaçmaz öz adını, xaçmaz sortu var idi. Sevimli, nə bilim, filan. Bax, bu da pomidor sahəsi. 50 metr, 60 metr uzunda dar zolaqdır. Əkilirdi. İndi isə cürbəcür sortlar əkilir. Krasnodar o yekə pomidor idi, yumru. Təkər kimi. Tum turş olurdu. Tum turş deyəndə turş pomidor idi. Şordürmə eləyib gəlirdin sahəyə malqara otarmaqdan da. O pomidordan da iki dənəsini dərirdin tağdan. Dürmə ilə pomidor. Ləzzət edirdi. Qəşəng tağları səliqəlidir. Düzdür, amma qurd var bəzi pomidorlarda. Allah bərəkət versin. Xaçmaz pomidoru Azərbaycanda ən xod gedən, ən bol pomidorun məskəni idi. İndi amma səhv edəmirəmsə, Şəmkir artıq pomidor istehsalına görə daha çox Şəmkirdə istehsal olunur. O da əlbəttə açıq sahədə yox. Parniklərdə. Burada bir pomidor bax yetişib, amma bu da zədəli deyə tez yetişib. Yəqin çürük deyə qurd yeyib bax. Gördünüz? Suya dəyir deyə çürüyüb. Bax bu da suya dəyib çürüyüb. Yəni mütləq itki dolmalıdır. Bu köhnə üsulundandır, tirəli əkilib ona görə mütləq. İndi pomidor yetişəndən sonra artıq su varılmır. Yox. Amma yeni üsulun əkiləndə indi saçaq ağaca çıxarırlar iplərlə. Çox su varırlar. Axıracan pomidor üstündəki pomidor, ən xırda pomidorlar da böyüyüb yetişir. Amma biz dədə bu üsulunda əkirdiyi bu cür pomidor bu üstdəki xırdalar artıq böyüyüb çatdırmırdı. Çünki su varılmırdı. Bura tək pomidor sahəsi deyil. Bax, bir tərəvəzin digər növləri var. Burada istiot yandıran istiotlar var, qəşəng. Hər bir şəhərlinin arzusu da gəlib belə bir tərəvəzə girsin. Toplasın, bax, bula. Hamısı lobyadır, yer paxlası. Bax, görürsünüz. Kövrək. Burada biberlər var. Biber. Onun biberlər. Hələ göyt yetişir. Hələ ki göyt yetişir. Bax. Biber, badımcanlar. Badımcanlar da əmələ gəlir. Bax. Var artıq. Burada reyhanlar. Maşallah. Adam turist kimi gəlib elə bunlara baxıb hərəsindən bir-iki dənə götürməyə bilet almaq olar. Əlat. Əsas bu videonun çəkməkdə məqsədim sizə xaçmaz pomidorunun yetişdiyini, artıq yetişmə ərəfəsində olduğunu göstərmək idi.
az sonra Bakı bazarlarında kaçmaz pomidor. Gözlüyün gəlir. Allah bərəkət versin.